Hər birini salamlayıram, hörmətli müəllimlər. Bu video izahımızda Mustafa Yacıq polinomların ardını işləyəcəyik. Px ve birer çox adlıdır. x minus beraber x minus vurak Qx k. Px beraber x kubu minus 5 olduğuna göre k neye beraberdir? Gelin ee, gəlin biz burada Px'e bir qiymət verək. X'e bir qiymət versək. P, deməli 3 üç, birer vuraram. 3, üç, 3'dan e, 2 çıxana 1 kalır. Bərabərdir. 1 bir minus 1 bir vurulsun Q1 k. Bu getdi 0 = k. Yəni P1 qiymətində k-ya bərabərdir. Ya da P toxtadına 2-sə 1 verək. P1 = 1/2 - 5 = k olacaq. Elə yəni, deyilmə? 3k də bərabər olacaq -2. Bir doğru cavab oldu. B variantı. 2-ci sual. P x bir toxtadlıdır. E, x - 2 * P x - x^3 + x - m = 0 olduğuna görə m-i soruşur. Burda mən x vurulsun 2 vurulsun px bərabər olacaq x-in kubu minus x plus m şəklində. Və bu çoxhəddli x-minus 2-yə qalıqsız bölünməlidir, elə deyilmi, çoxhəddli olduğuna görə. Qalıqsız bölünürsə, e, yəni bu deməkdir ki, x minus 2 bərabər 0, x bərabər 2. Quba yazaq. x minus 2 bərabər 0, x bərabər 2. Qiymətini gətirib yerinə qoysaq, qoyaq 2 minus 2 vurulsun p C = 2-nin kubu 8 - 2 + m. Bu getdi 0. Düzdür? 0 = 6 + m. m = -6. İki doğru cavab oldu. A variantı. m-i soruşurdu, tapmış olduq. 3-cü sual. Px bir çoxhədli və Px - 1 - Px + 1 2x-ə bərabər olduğuna görə P2 bölünsün P-2 nəyə bərabərdir? Gəlin əvvəlcə x 0 qiymət verək. x-ə 0 qiymət versəm nə alaram? P Bəlkə 1 verim. x-ə 1 versəm Gənliksə bir verəcəm. P1 yox, 0, daha doğrusu P0 belə yazaq x = 1 qiymətində. P0 - P2 = 2. Düzdür? İndiksə 2 versəm, yox, 0 versəm. 0 versəm olacaq P0-dan 1 çıxanda -1 - P1 = 0. Bu o deməkdir ki, Məfibir, P-1, P1-ə bərabər. P-1-lə 1-lə P1-də aldığımız qiymətlər bir-birinə bərabərdir. X-ə 2 qiymət versəm, 2 qiymət versəm P1 - P3 = 4. Bir də x-ə 3 qiymət verdim, P-2 - P0 = 4. Əsas mənə lazım olan bərabərlər bunlar. Bu kisilə düzdür. Burdur qrafdan yazaq. P0 - P2 = 2. P - 2 e, - P və ya da belə yaza bilərik. Mənfi -P0 + P - 2 = 4. Tərəf-tərəfə toplayaram. Bunlar gedər. Qalar burda P - 2 - P 2 = 6. Burda hesab səhv mə oldu be burdakısa -1-i kimi qiymət vermişəm. P -2 - P0 = -2. Ha, bunu tez -2 düzəldək. Aha, burada nə qaldı? P tərəf-tərəfə toplasam P, P -2 - P2 = 0. Buradan da P -2-nin P2-yə bərabər aldığını görmüşük. Əslində P1-in P -1-ə bərabər olduğunu almışdınız. Deməli P -2 də P2-yə bərabər idi, amma mən bunu göstərdim. Nisbətlər də bərabər olduqlarına görə birə bərabər olacaq. 3 doğru cavab oldu. A variantı. Davam edək 4-cü sual. Aha, sual 4. Eee, sualda bizə deyilir ki, nə deyilir? Px bərabərdir, baxın, Px bərabərdir 3 üstdü 3x üstdü 8 minus a + 4x üstdü a minus 5. Polinomun dərəcəsi ala biləcəyi ən böyük dəyəri al alanda P1, P1 neçə var? Dərəcəsi ən böyük qiymət. Deməli, çoxhəddə olması üçün 8 minus a 0-dan böyük bərabər olmalıdır. a < bərabər olmalı 8-ə. A - 5 0-dan böyük bərabər olmalıdı, A böyük bərabər olmalıdı 5-dən. Deməli, burada indi necə eləyək? Baxın, A 8-dən kiçik bərabər olmalıdı, 5-dən böyük bərabər. Gəlin A-ya 8 qiymət verək. 8 qiyməti versəm, dərəcəsi olacaq 3. A = 8 olsa, dərəcə olacaq 3. A = məsələn 7 olsa, dərəcə olacaq 2. A = 6 olsa, dərəcə olacaq 2 yenə. A = 5 olsa, dərəcə olacaq üç. Deməli bunun dərəcəsi a = 8 qiymətində 3-ə bərabərdir. Dərəcəsi 3 oldu da, yəni a-ya -yə 8 verək. Onda px bərabər olacaq 3x-in kubu, yox, 3x-in üstü 0 + 4x-in üstü 8-dən 5 çıxanda 3. 4x-in kubu. O da bərabər 3 + 4x-in kubu. Bizdən bəs nəyi soruşur? Bizdən soruşur p-ni. p gətirib x-in yerinə 1 qoysam 3 + 4 = 7. Doğru cavab oldu. D variantı. Davam edək növbəti. Deməli, 7-ci sual. P çoxhadisi verilib bizə bu çoxhədli üçün x e, + 2 = x kubu. Kubudumu bu? U xummur bizə deyək. Bəli, burdakisin kubudur. Kubu var -2 + 4 yazılıb. Deyir ki, P2 - 2, 2 e, P 208 aşağıdakılardan aşağıda, hansına bərabərdir? Px plus 3'ünü verir bizde bu şekilde düzdür. Gəlin burada her, her da elə bir e, x minus 3'ünü bir t ilə vəzir x minus, plus 2 bərabər t de. x'i tapsam x bərabər t minus 2. Harada x var yerine t minus 2 yazar. P x plus 3'e t demişdi. T bərabər T minus 2'nin kubu minus t minus 2 plus 4. Düzdür. Atıram bunu. Atsam ya da atmıram. Belə saxlayıram. Elə yəni, mənim Px çoxaldım bu şəkildə oldu. 2 - x-i soruşursa, gətirib harda t var, yerinə 2 - x yazaram. P 2 - x bərabərdir 2 - x - 2-nin kubu - 2 - x - 2 + 4. Sadələşdirsən bu ikilər getdi. -x-in kubu -x kubu. İkilər getdi. +x + 4. Doğru cavab oldu. Deməli 5 B variantı. Bax belə. 6-cı sual İki bilinməyənli Px y e, çoxhədlər üçün P2 -1 aşağıdakılardan hansına bərabər ola bilər? Yəni x-in yerinə 2 qoy, y-nin yerinə -1 qoy. Pxy bərabərdir x-in kubu. Deməli x-in yerinə iki 2 yazaram. 2-nin kubu + -1-in kvadratı - 2 vurulsun -1 + 4. Hesablasaq 8 + 1 + 2 + 4 bərabərdir 15. Doğru cavab oldu 6D variantı. 7-ci sual. 2 bilinmeyənli toxhad üçün P13 neçəyə bərabərdir? Yəni x-in yerinə 1 yaz, y-nin yerinə 3 yaz. Onda x-in yerinə 3 yazsa P13 yox, bir də deyə görə P13-ü soruşursa, bax x+3 neçəyə bərabər olmalıdır? 1-ə bərabər olmalıdır. x+2 = 1. X-in yerinə yazacağam -1. y-minus 1 3-ə bərabər olmalıdır. y-nin yerinə 4 yazacağam. Bax bu ifadədə. O zaman x kvadratı + y - xy-ni hesablamaq qaldı. -1-in kvadratı 1 + 4 + 4 8 9. Doğru cavab oldu 7 A variantı. 8-ci sual. 2 bilinməyənli çoxhəddli üçün bu şəkildə verir ki, verir bizə və deyir ki, A həqiqətən tapın. İndi gəlin baxaq. Baxın, burada 2 tapmaq üçün, yəni x + 1 burada 2-yə bərabər olmalıdır. Deməli mən x-in yerinə 1 yazmalıyam. X-lərin yerinə 1 yazıram. Y də 3-ə bərabər olması üçün y-lərin yerinə 2 yazaram qətib yerinə qoysam, yenə hesablasam, gəlin hesablayaq. 1 + 2 + a o da bərabər 3 + a. Bax bu ifadənin cavabı oldu 3 + a. Sonra buranı silərəm. p - 1, -1 olması üçün yerinə -2 yazaram. y-in 2 olması üçün x-in yerinə -2 yazıram. hərda x var -2. y-in yerinə 1 yazaram. 1 Onda olacaq, bax bu ifadənin qiyməti neçəyə bərabər olur? -3 üstündən bircəndə -1, -1 - 2a. Da bunların da bir-birindən fərqi 10-a bərabərdir. Gəl indi yazaram. Yazaraq 3 + a + 1 + 2a = 10. 3a = 10-4 çıxsaq 6, a da bərabər 2. Bizə nəni soruşur? Doğru cavab oldu 8b variantı. Bu qədər. Diqqətinizə görə sağ ol.